Prezident İlham Əliyev aprelin 5-də Türkiyənin sabiq xarici işlər naziri, Türkiyə Böyük Millət Məclisinin millət vəkili və NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlunu qəbul edib. Prezident Administrasiyasının rəhbəri COP29 Təşkilat Komitəsinin sədri Samir Nuriyev, Asiya İnkişaf Bankının Mərkəzi və Qərbi Asiya Regional Departamentinin baş direktoru Yevgeni Jukovla görüşüb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yenə təxribata əl atıb. Ötən gün saat 15:10-dan 17:35-ədək növbəti təxribatlarına zəmin yaratmaq məqsədi ilə Tovuzun, Hacalı, Ağbulaq, Ağdam, Qaralar, Köhnə Qışdaq və Gedəbəyən Qalakənd istiqamətlərindəki mövqələri qarşısında səngərin mühəndis cəhətdən təkmilləşdirilməsi işlərini görməyə cəhd göstəriblər. Təxirəsalmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Saat 17:25 radələrində isə Tovuzun Muncuqlu yaşayış məntəqəsi istiqamətindəki mövqələrimiz atəşə tutulub. Məlumatı Müdafiə Nazirliyi yayıb. Kəlbəcər Nağdaban kənd ərazisindəki qəbristanlıqda minalanmış sahə aşkarlanıb, ərazidə piyada əleyhinə minaların məftil çəkmə üsulu ilə qurulduğu müəyyənləşib. Mülki şəxslərə və hərbi qulluqçulara qarşı təxribat törətmək məqsədi ilə qurulan minaları mühəndis istehkam bölmələrimiz zərərsizləşdirib. Ölkəmizin həyata keçirdiyi mühüm layihələr bugün yalnız yaxın coğrafiyadakı dövlətlərin deyil, eyni zamanda uzaq qitələrdə yerləşən dövlətlərin də marağına səbəb olur. Ölkəmizdə səfərdə olan Konqo prezidenti mega layihələrlə yerində tanış olmaq üçün Səngəçal terminalında və Qaradağ Günəş Elektrik Stansiyasında olub. Azərbaycanın asan xidmət modeli əhaliyə dövlət xidmətlərinin problemsiz və qısa müddətdə göstərilməsi baxımından təqdirə layiqdir. Bunu Konqo prezidenti Denis Sassou Nguesso asan xidmət mərkəzinin fəaliyyəti ilə tanış olduqdan sonra jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə bu xidmət modelinin öyrənilməsi və gələcək əməkdaşlıq üçün Konqodan nümayəndə heyətinin Azərbaycana səfər nəzərdə tutulub. Konqo Respublikasının prezidenti Denis Sassou Nguessonun Azərbaycana rəsmi səfəri aprelin 5-də başa çatıb. Heydər Əliyev Beynəlxalq Aeroportunda ali qonağı Başnazirin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov və digər rəsmi şəxslər yola salıblar. Aprel 2-sində İstanbulda yerləşən binanın zirzəmi qatında baş verən yanğın faciəsi ilə bağlı 9 nəfər həbs edilib. Yanğının meydana gəldiyi binanın zirzəmisində fəaliyyət göstərən gecə klubu ilə bağlı araşdırma davam edir. Həbs edilənlər arasında əyləncə mərkəzinin məsul şəxsləri də var. Xatırladaq ki, aprelin 2-sində İstanbuldakı 16 mərtəbəli binanın zirzəmisində yerləşən gecə klubunda baş verən yanğında 29 nəfər həlak olub. Çin və Tayland hakimiyyət orqanları kosmosdan dinç məqsədlərlə istifadə və Ayın beynəlxalq tədqiqat stansiyalarına əməkdaşlıq etmək üçün ilkin sazişlər imzalayıb. Memorandum əsasən ölkələr kosmosun öyrənilməsi və inkişafı, o cümlədən məlumat mübadiləsi, kadr hazırlığı üzrə birgə işçi qrup yaratmaq niyyətindədirlər. Eyni zamanda digər ölkələr, beynəlxalq təşkilatlar, elmi tədqiqat institutları, universitetlər, sənaye və elm adamları Ayın tədqiqat stansiyası proqramına qoşulmağa və birgə kosmik kəşfiyyat fəaliyyətlərindən faydalanmağa dəvət olunur. Rumuniya Hərbi Dəniz Qüvvələri aprelin 8-dən 21-ədək çox millətli təlimlər keçirəcək və bu təlimlərdə Rumuniya ilə yanaşı 12 NATO ölkəsi də iştirak edəcək. Bu barədə Rumuniya Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. 2000-dən çox hərbi qulluqçu və 135 hərbi texnika Qaradənizdə, onunla sahil zonasında, Dunay çayında və onun deltasında dəniz və çayda qanunsuz fəaliyyətlə mübarizə, dəniz və çaylara nəzarət, dənizdə axtarış və xilas etmə, qəza vəziyyətində olan gəmilərə köməklik göstərilməsi və kritik infrastruktur səviyyəsində təhlükə sizliyin təmin edilməsi üzrə tapşırıqları yerinə yetirmək üzrə hazırlıqlar keçəcəklər, deyə məlumatda deyilir. Litvanın baş naziri Ingrida Šimonytė Ukrayna üçün 3000-ə yaxın pilotsuz uçuş aparatı alacaqlarını açıqlayıb. Bu barədə Baltikyanı Respublikanın Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Ümid edirik ki, onlar bu il cəbhəyə qaytarılacaq, deyə Šimonytė bildirib. Onun sözlərinə görə, Ukrayna silahlı qüvvələrinə dəstək məqsədi ilə ölkədə xüsusi reabilitasiya proqramı hazırlanır. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimal var. Bəzi yerlərdə duman olacaq, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-11 dərəcə isti, gündüz 13-18 dərəcə isti olacaq. Bölgələrdə bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimal var. Bəzi yerlərdə arabir duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq.